Salam dəyərli izləyicilər, gündəmə aid ən son xəbərləri Xəbər Bucağı rəsmi YouTube kanalından izləyə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Azərbaycan Dövlət Pedagoji Universitetinin Filologiya Fakültəsinin professoru, Filologiya Elmləri doktoru Kamil Bəşirov vəfat edib. Sferaz xəbər verir ki, Kamil Bəşirov 68 yaşında uzun sürən xəstəlikdən sonra dünyasını dəyişib. Qeyd edək ki, Kamil Bəşirov 1955-ci ildə Yevlax rayonunda anadan olub. 1975-ci ildə APİN-in indiki adı Filologiya Fakültəsini bitirib. 1982-ci ildən APİN-in indiki adı 2 nömrəli korpusunda tədris üzrə dispetçer, 1990-cı ildən laborant, müəllim, baş müəllim, dosent vəzifələrini tutub. 7 kitabın 100-dən artıq elmi məqalənin müəllifi olub.